Söhbət getmir. Burada mısın? Yığılandan müharibə iştirakçılardır. Bu müharibə iştirakçılarda, vətən üçün döyüşənlərdə həmişə bir-birini müdafiə eləməlidir. İstəyir ictimaiyyətdə, istəyir cəmiyyətdə. Məsələn, çöldə cəmiyyətdə olursan, görürsən ki, kimisi haqqında belə mənfi rəy söhbət edirlər. Məsələn, gedib döyüşüb nə var ya döyüşüb gəlsin nəsə, onların yerində cavabını verin. Lap lazım gəlsə mən izahatı verin. Vurun, mən sizin dalınıza durmuşam, mən sizə bunları verin. Hasıq o ağzı görsələr elə söhbət edirlər. Bu günləri hamısı cəhvədə olanlar kasıb balalar olur. Mən bankomatda olmuşam, bir dənə jet müdürün oğlu müharibə getirmiş. Aç qoyun, qoyun, aç qoyun. Heç biri getmir, hamısı gedən kasıb balalar olur, imkansızlar olur. İşləməyən gediblər, döyüşürlər, bir qələbə kimi torpaqlarımızı alıqlar, bugünkü gündə də otururlar burada. Mən hər birinizə çox sağ olun deyirəm, əziyyət çəkmişsiniz, döyüşmüşsünüz, sizin özünüzün təşkilatınız var. Nə lazım olanda təşkilatla əlaqə saxlayın. Yenə deyirəm, bu gün hamısı burada getirən sizə. Qardaş, bax, yayda ekskursiyada təşkilat tərəfindən göndəriləşdir. Sizə yardımlar da olacaq. İmkansız Qarabağda döyüşən işləsə, onlara yardımcısı olacaq. Sonra işə köməkli, sizi işlə bərpa edilməsinə. Sonra işlədiyiniz yeri araşdırmayın, patoxun tutmamağına görə. Bax, bunların hamısını bu təşkilat edəcək edəm. İndi prosedur, hamı qəbul olunur deyək, biz bu dəqiqə araşdıra bilmirik. Kimlər işləmir, kimlər harada işləyir, kimlərin vəzifəsi, onlar hamısı araşdırılacaq. Sizin bu simlərdən hamısı o araşdırılacaq və hər birində də zəng olunacaq, məlumat da veriləcək. Yəni, mütəmadi olaraq, elə eləməyik ki, elə bunu aldır, çıxdır, getir, yox. Bax, bu vəsiqə ilə, bu vəsiqə sizə verilir. Bu vəsiqə, veteran vəsiqəsi verilənə kimi də bu vəsiqədən istifadə edəcəksiniz. Hər bir yerdə bunu tanıyırlar və buna da hörmət edirlər. Çünki o vəsiqələr veriləndən sonra da onun seri kopyasını bir dənə verəksiniz bura, işte veteran var, onlar da onu da alınacaq. Onu qoysunuz edirlər, bu vəsiqədən istifadə edirsiniz. Çox tanıyır. Yəni, bu vəsiqə getdiniz, növbədən kənarsız. Balinsiyaya getdiniz, Allah eləməsin, xəstələr növbədən kənarsız. Hara getdiniz, növbədən kənarsız. Yəni, prezidentin fərmanı var ki, müharibə iştirakçıları növbədən kənar, müharibə əlilləri növbədən kənar. Onu da biz Allah'a şükür, görüm doktorla danışmışıq, orada yapışdırmışıq, hamısı da yazılır ki, müharibə iştirakçıları, veteranlar, hamısı növbədən kənar. Yəni, bunu ictimaiyyət bilir, biz bunu çatdırır, mütəmadi olaraq hamısını deyirik. Yəni, heç nədən çəkinməyin, yenə də burayla əlaqə saxlayın, biz sizin üçün lazım olan xidmətləri göstərəcəyik. Oldu qədər. İndi bax, bir-birində burada vəsiqələr təqdim olunacaq. Qol çəkin, götürün. O vəsiqələrdə qoyun öz cibinizə, qoy pastanistin üstünüzdə olsun. Oldu qədər. Bunu bax, mən dünənləri hikmət varımdə də söhbətim olur, rəisindən də söhbətim olur, icraədən də, mavindən söhbətimiz olur. Məhkəmədə olmuşam dünən, məhkəmədə də söhbətimiz olur. Yəni, onlar da deyir ki, artıq, yəni, onlar döyüşüb, əziyyət çəkilərsə, məsələ, dava salmasınlar, ay, mən kimisə cavandılar, gəncdilər, işlə, birdən nəsə onlar dalaşarlar. Yəni, biz nəzərə alacaq, amma belə şeylərə yol verməsinlər. Bu dəqiqə, məsələn, ünsül qüvvələr var da, bu hansı ki, 5-ci kolon dediyim qüvvələr var. Bu dəqiqə, Respublikada öyə çıxırlar ortaya ki, İlham Əliyevə badalaq vursunlar, ya İlham Əliyevin o gördüyü işlərin hamısına kölgə salsınlar deyim. Onu da biz Allah'a şükür qoymayacağıq. Yəni biz İlham Əliyevin prezidentimizin ətrafında olduğumuz üçün Qarabağ veteranları, müharibə iştirakçıları ona görə də biz onlara imkan vermirik. Onlar danışırlar, onların ağzından biz vururuz. Çünki onlar yatmışdılar, birdən aldılar ki, yox ya bu prezident get-get Allah'a şükür. Məsələn, mən benim sizə deyim də, 102 ildə indiyə qədər heç bir dövlət başçısı, heç bir prezident torpaq almamışdır. Bu tarixdir ki, bizim prezidentimiz İlham Əliyev bu 102 ildə işləyən Azərbaycanın torpaqlarını qaytardı özünə. Yəni bu bizim fəxrimizdir, bu dövlətimizin fəxridir, xalqımızın fəxridir ki, bu xalqımız əziyyət çəkən oğlanlar bu torpaqları qaytardılar. Hamınız fəxrlə, hamınıza sağ ol deyirəm, hər birinizdə qabağınızda bu zəfər ordusu deyim, qabağında baş əyirik işləmirəm. Biz də döyüşmüşüz, siz də döyüşmüşüz. Siz bizim gələcəyimiz. Sizin gələcəyiniz var. Biz hamımız 55-56 yaşlarımız var. Yaşımız çoxdur. Biz hamımız bir-bir indi mətbuatı saytları deyəcəm. Girərsiniz saytlara, o bizim saytlarda hamısı. Yəni bir-bir bizim müharibə iştirakçıları rəhmətə gedirlər, yaxşı gedirlər. Sıralarımız azaldısa da siz gəldiniz bizim sıralarımızı çoxaltdınız. İşləmirəm. Siz cavansınız, gələcəksiniz. Yəni, Allah qoysa sizin o fəallardan, təşkilatın o strukturuna, bizim yəni strukturada cəlb eləyəcəyik, bizlə barabar burada köməli işləyəksiniz, siz cavansınız da işləmədən, sizin hamınıza bir-bir yer veriləcək işləmədən. Yenə deyirəm, Allah sizin canınızı sağ eləsin, bu təşkilata hörmət edin, təşkilatın rəhbərinə hörmət edin,
Təşkilatın rəhbərliyinə hörmət eləməyən, təşkilata hörmət eləməyən açığını deyirəm, xaric olacaq veteranlar bilirlər, istəmir. Yəni biz ictimaiyyətin içində biz biləcəyik də bu veteranlar təşkilatın haqqında, bu veteranlar haqqında danışan, danışmayanlar hamısını biz görürük. Yəni deyirlər, kimsə söhbət edir ictimaiyyətdə. Çoxunun məsələ, çoxunuzun atanız, atası bizim Qarabağ veteranlarıdır. Birinci Qarabağ müharibəsi iştirakçılarıdır. Bu təşkilatın üzvüdürlər. Burdadırlar. Bu əli burdadır. Atası Süleyman bizim veteranımızdır. Ağdam zonasında döyüşü vəziyyət çəkib. Yəni çoxunun bəlkə də atası burdadır. Mən atalar haqqında mən vermişdim. Oğul atalar haqqında mətbuata yazı getmişdi. Hamısı şəkili, oğluna şəkili. İndi mən onu Allahın köməyiylə bir-bir orada aydınlaşdırayıb, tapacağıq oğul atanı işlə. Onların hamısı bir gün bura cəlb olunub. Mətbuatdan bunu yayınlayacaq ki, bunu bütün ictimaiyyət hamısı görsün ki, yəni dədələri qaçıb gizləndi, o vaxtı 93-cü ildə açığın deyim də, 92-93-cü ildə ataları gizləndi, fərariliyələr. Bu gündə balaları fərariliyələr, işləyəm. Özləri getmədi, bu gündə balaları qoymadılar, işləyəm. Yəni bu torpaq sizin kasıbların torpağıdır, bizim torpaqdır. Bizim torpaq buradır. Torpağı olmayan məmurlardır, hansı ki onlara puldur, onlara az fərq edir. Bizim xarici dövlətlərdə villalar da var, hər imkanlar da var. Keçən dəfə səfərbərlə əlaqədə bilməm, siz də işləyirsiniz, çıxdılar televizorə, hələ prezident səfərbərlə əlaqədə deyir ki, könüllü yazılırlar. Məsələn, Binəqədi rayonu gəldi, arvat özü yazıldı, oğlu yazıldı, Kəmal Ədənin oğulları yazıldı. Şimdi belə şey yaratdılar da, şov yaratdılar dövlətdən ki, biz könüllü gedib döyüşürük. Amma müharibə başlayan ki, hamısı qaçdılar işte, bir dənəsi getmir. Bak budur qədəm, ona görə də dövlətimizi biz qorumalıyıq, prezidentimizi biz qorumalıyıq da işte, biz bundan əlaqədar edəm, lazımı olan dəstəyimizi dövlətə, prezidentimizə verməliyik. Allah hər birinizin canınızı sağ eləsin, çox sağ olun. Siz bizim fəxrimizsiniz, ictimaiyyətdə də sizi hər bir yerdə işıqlandıracaq, eşləm edəm. Hər biriniz haqqında mətbuatda yazı verəcəyik, bax, hər birinizin haqqında gələşdir, çağırayır. Məsələn, hər gəl bura, gəl oturuyuz burada. Götürməcə, veriləcə mətbuatda, tərk edildi, bax, eşləm. Biz sizin hər biriniz işıqlandırılaşdır mətbuatda. Döyüş harada döyüşmüşsünüz, necə döyüşmüşsünüz, kimlə döyüşmüşsünüz, nə tərşəyə çıxardır. Bunların altında böyük məqalələr hər biriniz haqqında gedəcək. Oldu qədəm. İndi deyəcəyik, gəlin qədəş, bir-bir buradan qol çəkin, vəsiqələrinizi götürün və bu vəsiqələrlə istifadə edin. Axırə kim, nə qədər həyatınız var onunla. Oldu qədəm. Bir-bir baz, gəlin bura qol çəkin. Sizin kanal 32 ağa gəlmədi qədəm. Buradadır kanal 32.